Mən Tərtər rayon sakini Quliyeva Ağgül Salan qızı, şəhid ailəsiyəm 92-ci ildən, həyat yoldaşım Nərman Quliyev 92-ci ilin aprel ayında şəhid olmuş. Ədalət Paşayev küçəsində hazırda yaşayıram, orada müvəqqəti. Ancaq indi durduğum yer Mehdi Seyzadə küçəsidir, dövlətimiz tərəfindən bizə yer ayrılıbdır. Bu həmin evi mənə tikmək istəyirlər, amma tikə bilmirlər. Bir ildir. 20-ci ilin avqust ayından başlayıblar, hələ bu ev başa çatmayıbdır. Nə deyirlər? Devletimden xahiş edirəm. Deyirlər yoxdur material, devlet heç nə vermir, mən də heç nə siz deyirdiniz ki, özümdən də pul vermişəm, nə qarmışam? Hə, mənim özümdə yenə deyirəm, bax bu evin krişasıdır mənim, içəri yağırdı, təzdəndən özüm qurdurmuşam, özüm xərç çəkmişəm, 2 bankdan kredit götürmüşəm. Müəyyən şeylərə pulların hamısını məndən alıblar, rənglərə belə, amma ortada heç nə yoxdur. Pulu alıblar, amma aldıqları pula heç nə eləmir. Bu qapılar da üstdən çıxmaz deyirsən? Bu qapıları da, bax, deyir, gətiriblərsə ki, buralar bura, bax, hamısı qırıq-qırıqdır. Haradansa söküblər, dağıdıblar, nə tər ediblər, bilmirəm. Kərinə çəkmək olar mı? Zəhmət olmasa kərin. Yararsız materiallar var, onu gətiriblər mənim eləyəm. Daha yalan yerlər oradır. Krişanın hamısını mən özüm təzdən töküb qurmuşam. O pəncərəni də haradansa söküb gətirib qurmuşdular oraya. O birləri də bunun vəziyyətindədir. Yəni içinin lapisi quyudur da, bir qırıqdır hamısı. Söküb qoymuşam yerə, təzdəndən gedib bunun bu aynasını çıxardıb, aparıb ona verib, kiməsə verib. Onun pulunu da məndən alıblar bu nənələrim. Ki, təzdəndən... Kim alıb? Hansı şirkət alıb? Şirkət deyəndə ki, burada mən bir dənə Müşrik müəllimi tanıyıram. Müşrik müəllim harada işləyir? Bizim göb evlərə baxamı, bilmirəm. Sosial müdafiə nazirinin işçisi deyil, kimdir? Yox, yox, deyil, proqrafam mən. Haradandır bilmirəm. Bu pulu dövlət ödəyir axı demədiniz ki, sosial müdafiə nazirindən pul alır. Yəni, əvvəl gündən onu görmüşəm, o deyişinə görə deyir ki, mənəm də bu idarə, bura baxam mənəm. İki otaqlı evdir. İki otaqlı evin pulları qırıq-qırıq. Siz dediniz, kimdən zəng eləyir danışmışsınız Bakıda? Mən Bakıya zəng elədim, cənab prezidentimlə də zəif olmuşam, Mehriban xanıma da zəif olmuşam, dəfələrlə müraciət eləmişəm. Ancaq mənə səs verən olmayıbdır. Axırıncı dəfə Sosial Müdafiə Nazirliyində tikinti şirkətinin rəis müavini Azər müəllim. Onunla onlayn danışmışam. Bərdə rayonu Sabir şöbəsində də, yəni Sosial Müdafiə Fondunda orada danışmışam. Mənə söz verib ki, heç yara müraciət lazım deyil, mən özüm eləyəcəm, çəkdiyiniz xərci də hamısını geri qaytaracaq. Nə gələn var? Bə bunu dövlət bu xərci çəkir, bu şəhid ailələrinə ev tikir. Bə bunu dövlət xərci çəkir. Bu evin çox xərcini mən özüm eləyəcəm. Yox, siz niyə demirsiniz ki, axı bunu dövlət ödəyir, sizdən niyə pul alır? Mənim dilim uzundur, hara gedib deyirsiniz, gedin deyin. Dövlət mənim. Kim deyir onu? Həmən müşrik mənim. Deyir, mənim dövlət nə verir, mən də onu eləyirəm. Telefon nömrəniz deyə bilərsinizmi? 051-968-2767. Mənə deyir ki, getdi ki, mənə deyəcək. Bir ildir bax, bu ev bu vəziyyətdədir. Mənim də yaşayacaq yerim yoxdur. Qalmışam çöldə. O bir otaqlara da baxmaq olar mı? Buyurun. Bax, indi gör, təzəsi düzəlib gəlibdir. İndi bunun aynalarının hamısını, setkasını da pulunu mənə alıb. O birilərdə heç nə yox deyil. Bir dənə buna deyib setka qoyarsan, aynalarını da pulunu verib. Vermişəm də pulunu. Yəni, öz prezidentimə müraciət edirəm, devlət başçıma müraciət edirəm, Mehriban xanıma müraciət edirəm, bir ana kimi, yəqin o da anadır mənə başa düşər. Mən də bu vətənin yolunda şəhid vermişim, bir şəhid ailəsi kimi. Mənim evim yarımçıq qalıb, köhnə materiallardan gətirib tulurlar, onu da işləmirlər. Yarımçıq qoyub çıxıb gedirlər, nə vaxt zəhv vurursan, deyir, mən yatıram, mənim işim deyil, mənim işim deyil. Kimisə gətirir, deyir, pul ver, filankəs eləsin, pul ver. Mənim əgər pulum olacaqdırsa da, mən özüm elə ev tikərdim də, mən niyə göz yürüyüm 28 ildim, anə vaxt ev tikirsin. Mənim son çıxışım odur ki, müəllim, hər bir şəhid ailəsi prezidentinin arxasındadır. Devlətinin arxasındadır. Amma mən xahiş edirəm, devlətim də mənim səsimə səs versin ki, şəhid ailəsini bu vəziyyətə salıb, bu boyda borca salmaq olarmı? Şəhid ailəsinin evini bu şəkildə salmaq olarmı? Bu haqda Tərtərin icra hakimiyyətinə zəmin müraciət edəmişsiniz? Onlara müraciət eləmişəm. Elə hamısına deyirsən, deyir, yaxşı olacaq, yaxşı olacaqdır. Bəs bir ildir, 3 aydır başlanan evlər hamısı tikilib təhvil verilibdir. Mənə deyirlər ki, hələ 35 dənə siyahı gəlibdir, biz gedirik başqa evlərdə işləməyə, mən verməliyəm, buranı çıxıb getməliyəm. Bəs tikilməyən evi nə tərə təhvil verə bilər?